bizim Ermen çimana attığımız evimiz bu gerçi. Sana prenzet. Bunu aldığı pulu. Gelmizim genti var yok. Kanalımıza Ağdam rayon sakini 2-ci qrup Əlil Akif Cümüşüdov müraciət edərək bildirir ki, 44 günlük vətən savaşında düşmən tərəfindən atılan mərmilər onun evini yararsız və qəzalı vəziyyətə salıb. Adiyyatı qurumlar evə baxış keçirərək evin təmir olunacağını vəd etsələr də vəd elə vəd olaraq qalıb. Vətəndaş məsələ ilə bağlı lazımi qurumlara səslənərək onlardan yardım edilməsini xahiş edir. Cümüşüdov Akif Rəhimoğlu, 2-ci qrupları. Bizim Erməni çıxmanına attığımız evimiz bu gəlçüyü. Canan prenzet, bunu aldığı pulu, görmüzün yeğinti var yoxsa yemirlər. Karşıdan bu evi çəkin, canan prenzet diqqətləri aldığı ev pulu, bu evlər baxılmır. Karşıdan bunu çəkin, canan prenzeti görsədir, xalqımız görsün ki, özüm ikinci qüvvəli, mənim evimə baxılmır, yanımın yerlər ki, sivri verirsə, karşıdan baxın bu evi. Heç kim, canan prenzeti aldığı pul necə olur bilinmir. Yeri yoxsa yeri. Xahiş edin bunu maraqlanın mahvı cavab verir. Xahiş edin adiyyatı qurumuna bununla baxdı, diqqət eləsinlər. Heç kim maraqlanmır, xahiş edin qardaş, bunu bir dəhşət çək. Çək bunu, milim yatıb, evin polu yatıb, bünürəsi yatıb. Ev çatda maddədəki sivir gəzir. Xahiş edin, baxın, yox, bu ev sivir maddi yoxsa yox. Millet yatı, bayram uçur, hamısı. Bunu xahiş edin, tökülsün, təzən tikilsin. Bu yalana sıvanı koyduklar. Xahiş edin, mahkumiyyinizi bildirsin. Aç istedir, dövlətimizden, prezidentimizden, hamıda xahiş edin. Buna baksın, getirin bu ev. Xahiş edin, bu eve bakılsın. Təzən buna, elə belə bəzək verirlər. Dəzək verirlər ki, bu ev güzəlsin. Xahiş edin, baxın, yox, bu ev dəzəyə getməlidir. Yalanın deyilir, siz sivriyat verirsən. Bu ev dəzəyə, sökülü təzim çıxırlar. Üstü pis gündə, mənim evimin üstündə verdiyələ doludur. Yalan yağışın, hamısı evimin içində yağır. Xahiş edin, bundan maraqlanın.